Xəbər verdiyimiz kimi, prezident İlham Əliyev və birinci xanım Mehrəbənnəliyeva Xocavənd və Füzuli rayonlarından səfər edib, dövlət başçısı bir sıra sosial infrastruktur obyektlərinin təməl qoyma mərasimində iştirak edib, həyata keçirilən layihələrlə tanış olub. Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyevaya Tox kəndində həyata keçiriləcək turizm layihələri barədə məlumat verilib, bildirilib ki, ilk mərhələdə Tox kəndində keçmiş məktəb binası olmuş yaşayış korpusunun konservasiyası nəzərdə tutulur. Bundan başqa kəndin mərkəzi hissəsində yerləşən ümumi sahəsi 450 kvadrat metr olan mövcud tarixi tikililərin bərpa edilərək turizm informasiya mərkəzi və şərab degustasiya yerikimi istifadə edilməsi nəzərdə tutulur. Diqqətə çatdırılıb ki, kulinariya təlim mərkəzi təkcə Qarabağın deyil, bütün Azərbaycan mətbəxinin turistlərə Təbliğ və eksperimental kulinariya metodlarının tətbiq edildiyi məkanlardan biri olacaq. Xocavənd rayonunun Tuğ kəndində inzibati mərkəzin təməli qoyulub. Kənddə 1.63 hektar sahəni əhatə edəcək inzibati zonada 2 mərtəbəli inzibati bina, klub, icma və mədəniyyət mərkəzləri, restoran tikiləcək. İnzibati mərkəzdə tikinti bərpa işlərinin gələn ilin martında başa çatdırılması nəzərdə tutulur. Tuğ kəndində ilk yaşayış məhəlləsinin təməli qoyulub. Ümumi sahəsi 99 hektara yaxın olan ilk yaşayış məhəlləsi 1089 nəfərin yaşaması üçün nəzərdə tutulub. Məhəllədə birinci mərhələdə 24 tarixi fərdi ev bərpa ediləcək. 95 ev isə yenidən tikiləcək. Növbəti mərhələlərdə isə məhəllədə 244 yeni fərdi evin tikilməsi nəzərdə tutulur. Məhəllədə 360 yerlik məktəb binası, 50 yerlik uşaq bağçası, ticarət mərkəzləri, məscid, kilsə, tibb məntəqəsi, aptek, idman sağlamlıq sahəsi, tərəvəz və meyvанbarada olacaq. Tuq kəndində bir sıra binaların tikinti bərpa işlərinin gələn ilin martında tamamlanması planlaşdırılır. Prezident Ilham Əliyev və birinci xanım Mehrəbânəliyeva Hadrud qəsəbəsində 360 şagitlik tam orta məktəbin bərpa layihəsi ilə tanış olub. Məktəbdə 15 sinif otağı, idman və aqtsiyaları, yeməxana, kitabxana, hərbi dərslər otağı, 3 laboratoriya və 2 texnologiya otağı, informatika otağı olacaq. Dövlət başçısı Hadrud qəsəbəsində 28 fərdi evdən ibarət olacaq ilk yaşayış məhəlləsinin təməlini qoyub. Mənzillərin sahəsi 70-120 kvadrat metr təşkil edəcək. Dövlət başçısına və birinci xanımə Hadrot qəsəbəsinin turizm inkişaf konsepsiyası barədə də məlumat verilib, bildirilib ki, Dövlət Turizm Agentliyi tərəfindən ilk növbədə qəsəbənin tarixi hissəsində mərkəzi məhəllənin bərpası və abadlaşdırılması nəzərdə tutulur. Hadrotun mərkəzi hissəsində yerləşən tarixi mülk bərpa ediləcək, turizm məlumat mərkəzi kimi fəaliyyət göstərəcək. Hadrot qəsəbəsində inzibati mərkəzin də təməli qoyulub. Prezident İlham Əliyev Şükürbəyli Cəbrayıl Hadrot avtomobil yolunun 8.3-cü kilometrlik hissəsinin açılışında iştirak edib. 4 hərəkət solaxlı olmaqla 1-ci texniki dərəcəyə uyğun inşa edilən yolun üzərindəki 6 körpünün tikintisi başa çatıb. Yol boyunca 18 avtobus dayanacağı quraşdırılıb. 20-yə yaxın yaşayış məntəqəsini əhatə edəcək yeni avtomobil yolu işxaldan azad edilən Xocavənd, Füzuli və Cəbrayıl rayonlarının ərazisindən keçir. Hadrud qovşaq yarımstansiyası və rəqəmsal idarəetmə mərkəzi də istifadəyə verilib. Bildirilib ki, yeni yarımstansiya Hadrud kəsəbəsində qurulacaq. Müxtəlif təyinatlı infrastrukturun elektrik enerjisinə tələbatını ödəyəcək. Həmçinin Xocavənd rayonunun bir hissəsinin Şuşova ətraf ərazilərin elektrik təchizatının etibarlığını və dayanıqlığını təmin edəcək. Zərurət yaranarsa, Hadrud qovşaq yarımstansiyası vasitəsilə Cəbrayıl Qubadlı, Zəngilan rayonlarını da elektroqenerasiyə təchiz etmək mümkün olacaq. Təlim-tədris kompleksində beynəxalq tədbirlərin keçirilməsi üçün bütün zəruri şərait nəzərə alınmış, regional logistika mərkəzi isə region üzrə tələb olunan nəqliyyat, xüsusi texnika və mal materiallarının nəqli, təmir və saxlanması üçün nəzərdə tutulub. Prezident İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva Füzuli rayonunun pirəhmətlə kəndinin təməl qoyma mərasimində də iştirak edib. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən Füzuli yaşayış kompleksində aparılan inşaat işləri ilə tanış olub. Füzuli şəhərinin daxili yol küçə şəbəkəsinin təməl qoyma mərasimində iştirak ediblər. Prezident Ilhaməliyev Azərşığ açıq səhmdar cəmiyyətinin Füzuli rəqəmsal yarımstan sәүə idarəetmə mərkəzinin də açılışını edib. Dövlət başçısı və birinci xanım Özbəkistan prezidenti Şafqat Mirzoyev tərəfindən Özbək xalqı adından hədiyyə olaraq Füzulidə tikilən məktəb binasında tikinti işlərinin gedişi ilə tanış olunub.